Əmək və Əhalinin Sosial Müdafiəsi Fondu qarşısında 8 lordda xidmət etmiş Əbdülcüvarlı və 1-ci Qarabağ müharibə əlli Valeh Baxşıyev etirazlarını bildiriblər. Əbdülcüvarlının sözlərinə görə 8 illik xidmətindən sonra yaralandığı üçün hərbi xidmətə yararsız olaraq tərxis edilib və ona heç bir müavinət verilmir. Valeh Baxşıyev isə illərlə ev növbəsində olduğu halda evlə təmin edilmədiyini bildirir. Hər iki şəxs müxtəlif aidiyyatı qurumlara müraciət etdiklərini və nəticəsiz qaldığını deyirlər. Təfərrüatlar video reportajda. Azərbaycan Respublikası ordularında 8 il xidmət etmişəm. Yaralandığım üçün pensiya çıxartdılar. Xidmətə yararsız kimi təxris edirlər. Aha. O qaydada xidmətə yararsız təxris edirlər, amma pensiya vermirlər. Səbəb də göstərmirlər, demirlər. Səbəbi deməyən halda elə Nazirlər Kabinetinin qərarıdır. Biz istəyirik ki, bura gələk. Uşaqla vəziyyət çətinlik, kirayə qalan adamam. Kimə yaxınlaşım, kimə deyim dərdimi bilmirəm. Dünən prezident aparatına getmişdim, oradan dedilər bura gəldim, bura da gəlmişik görəm nə olur. Bundan öncə Sosial Müdafiə Nazirliyinə müraciət etmişdinizmi? Zənglə bəli. Nə deyək, cavablar nə olub? Cavab olub ki, xəbər edəcək, heç bir gün xəbər edəmiş, olmuyor. Tərbis olmuşam, yaralanmışam, yaralandığım üçün xəstələrim üçün xidmətdən təxris edirlər. Səbəb demirlər, pensiya ayrılmalı idi, kirayə qalan adamam, nə kirayə pulu verib, nə bir şey. 6 ildə kirayə pulu. Bir ilaqa. Şey, zəng eləmişik, əllərin bərpasında olmuşuq. Bu da kimsə gəlib olmuşsa. Burada bizi deyiblər, bizə dünənlə prezident aparatından deyiblər ki, bura gelin. Əllərin bərpasından mənə deyirlər ki, Nazirlər Kabinetinin qərarıdır ki, sizə pensiya düşmür. Yox, mən üzr istəyirəm. İndi zəhmət olmasa keçək içəri. Keçək, buyurun. Gəlmişəm onun üçün. Uşaqlar niyə gətirmişsiniz? Baxın. Yox, mən məktəbə uşaqdır. Hər şey istəyir, hər şeyin hissiyə almışam. 5 aydın hissiyə dolanmam. Üzə camat kimisiniz. Mənim məqsədim odur ki, məni alladırlar. İllərlə ki, alladırlar. Evsiz, evsiz qalmışam, məni evlə təmin eləmirlər. Atırlar icra başçısının üstünə, icra başçısından da bildirib ki, sizə sərəncam verilib, ev növbəsindəsiniz. Ancaq təsirlər olsun ki, Sosial Müdafiə Nazirliyinə bildirilir ki, sən qeydiyyatda deyilsən, sən qeydiyyata almayıblar. İllərdir ki, məni belə müraciət, bunu belə cavablandırırlar. Mən xanımın da, hörmətli xanımın da qəbulu olmuşam. 4 dəfə qəbulun olmuşam və onun köməkçilərini də belə vəd veriblər ki, texniki səhv olub və həll eləyəyik. Çox təəssüflər olsun ki, həll eləmirlər. Sizlə nə ilə bağlı müraciətiniz? Evlə bağlıdır. Kirədəyəm. 20 ildir kirədə qaldım. Şimdi bir Qarabağ əliyəm. Özüm də bax. Biz rəşmətində ev növbəsində durmuşam. Bəli, durmuşam. Bildirirlər. Bax, özüm də Qəhrəmanlar sırasında şəkilim çıxıbdır. Bütün orqanlar, bütün yerlərə, Sosial Müdafiə Nazirliyinə, prezident aparatına, hörmətli Mehriban xanıma 4 dəfə özüm də olmuşam orada. Rədd veriblər ki, həll olunacaqdır, ancaq təəssüflər olsun ki, həll eləmirlər. Bax, hal-hazırda sizi qəbula dəvət edirlər. Ümumiyyətən bu görüşdən nə nəticə gözləyirsiniz? Boş yer. Yenə danışmadı, indi reallıq danışıq. Reallıq 3000-dən qabaqda olmuşam və qanunla eyni sözləri deyim. Cənab prezident, mən 20 ildir gözümü qoymuşam, gözdən əliləm. Birinci zəhmət olmasın. Gözdən əliləm, gözümü qoymuşam bu dövlətin, xalqımın yolunda. Məni evlə təmin 20 ildir kirələrdə yaşayıram. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.